işçiləri. Biz bugün Suraxanı rayon Hövsan kəndi mağaza küçəsi ev 9-da yerləşən Əliyev Habil Əzəmət oğlunun evindəyik. Salam Habil müəllim, xoş gördük sizi. Siz xəstəliyinizdən əziyyət çəkirsiniz. Bununla bağlı kimlərə müraciət eləmişsiniz? Gedmişəm həkimə. Həkimdə diaqnoz qoyublar mənə. Burger xəstəliyi. Burger xəstəliyi imkanım yoxdur. Sonra ona görə əziyyət çəkirəm. Qalmışam bədənsinə, imkanım yoxdur. Köməyim yoxdur. Oturmuşam belə. Kimlərə müraciət eləmisiniz mən pul barəsində? Xeyr. Heç kim yoxdur. Heç kimi deyilmədim. Deməli, adam yoxdur ki, deyim. İmkanım yoxdur belə. Uşaqlarım işləmir. Kvartıram qalım. Xalxın evində qalıram. Başqasının evində qalıram. Sonra... Siz buradan kimlərə müraciət eləmək istəyərsiniz? İmkanı şəxslərdən xahiş edirəm, mənə kömək eləsinlər. Özümün gücüm çatmır, uşaqlarım işləmir, oturmuşam. Heç imkanı şəxslərdən kömək istəyirəm, xahiş edirəm. Həkimə demişəm, həkim diaqnozu qoyandan sonra 3-4 min xərcim var, ayağımın xərci var. Damarlarım tutulub, qan işləmir, ayaqlarım işləmir, yol gəzə bilmirəm, oturmuşam evdə belə. Sorunu. Mən də kömək istəyirəm, imkanlı şəxslərdən kömək eləsinlər bizə. Balalarım işləmir, qalmış o deyə belə. Kvartinat qalıram, özüm işləmirəm, qoyub onu çıxa bilmirəm, gedim işləyim. Kömək olsunlar da gəldi. Dursun əqəbə də balalarını kömək olsun, heç olmazsa bir şəhəliyə gözüm üçün balalarım çatıb. Heç nə eləməmişəm balalarım üçün. Özü kömək olsun Allah, özü kömək eləyənlər Allah kömək olsun, kömək eləsinlər bizə, yardım eləsinlər bizə. Yaxşı olsun Dursun əqə. Ne istəyirəm, heç nə. Onun sağlığım. Dursun əqə balaların üstündə olsun. Habil dayı, bununla bağlı hansısa bir xəstəxanaya müraciət eləmişsinizmi? Və sizə nə deyiblər? Bəli, olmuşam xəstəxanada. Həkim göndərir mənə eksperiment aynı banisaya. Həkim var orada. Gedmişəm həkimin yanına, girmişəm həkim. Deyib ki, gedməlisən, aparatdan keçməlisən. Aparatın adı da kompüterdən oradan keçməliyəm. Keçmişəm, gedmişəm ora. Orada deyiblər mənə ki, pul istəyiblər mənə, imkanım çatmayıb, keçə bilməmişəm. Qayıdıb çıxıb gəlmişəm. Ondan sonra gəlmişəm, yenə də bir başqa həkimin yanına, Azər doktorun yanına gedmişəm. Əvvəl getdiyim həkimin adı Cəlal doktor olub, ikinci doktorun həkimin yanına gedmişəm. Adı Azər doktor olub, onun da yanına gedmişəm, oturub ayaqlarıma baxıb. Oturub baxıb ayağıma deyib ki, eksperimental nə gedməlisən, o da oraya yönəldib məni. Alınmayıb gedə bilməmişəm, qayıdıb oturmuşam. Sonra da gedmişəm, real hospitala gedmişəm, orada da mənə diaqnoz baxıb həkim, diaqnoz qoyub ayağıma, burger xəstəliyi. Onunla da imkanım yoxdur, çıb gəlib oturmuşam evdə. İmkansız adamı, imkanlı şəxslərdən xahiş edirəm ki, mənə kömək olsunlar, dəstək olsunlar, ayağa qalxım, balalarımın üstündə olun. Xahiş edirəm, çox xahiş edirəm sizdən. İmkanlı şəxslərdən xahiş edirəm, kömək eləsinlər. 3-4 min xərci var malicəmə görə. İmkanım yoxdur, özüm oturmuşam, heç yana çıxamıram, gəzə bilmirəm. Buradan qapıya kimi güclə çıxıram. Otura bilmirəm, gezə bilmirəm, çatıram qapıya, otururam, yeri yıxılıram. Sonra bu da gelmişəm, həkim doğmuşam, həkim kağızı var, bu Turan klinikasına gelmişəm ora. Deyib ki, bu belimdə
olan xəstəlikdir də bu yırtığa yırtığına əmələ gəl. Yırtığa olan bir şeydir də bu burada yazılan. Ondan əmələ gələn şeydir bu ayağımda. Qan işləməyib fırıb qanqrenə gedir ayağımda. Burger xəstəliyi gedir ayağımda. Burada da ki ayağımın deyil, bu belimin şəkli var. Hamısı var. Turan klinikasını göndərdik, verdik, məni cavabdır. Belimdəki cavabdır. Bu şeydən sonra, bu işdən sonra mənim ayaqlarım bugünə düşdü. Qaldım, gezə bilmədim. Suraxanı rayonu, Hövsən kəndi. Ev 9 nömrə, ev 9-da yaşayıram. Mağazı küçəsində imkanlı şəxslərdən xahiş edirəm ki, mənə kömək eləsinlər. Xahiş edirəm imkanlı şəxslərdən mənə kömək eləsin. İmkanlı şəxslərdən Habil dayıya kömək eləməklərini biz də xahiş edirik.